Şair kırdığı günü ilhamla yaşar. Ürək sözlərini qoş Qarabağda, Şuşa bir cənnətdir, ağdan tamaşa, baxıb gözəlliyinə coş Qarabağda. Burada pərvazlanıb cahbarın səsi, qaynar bir bulaqdır xanın nəfəsi, gələndə muğamın xoş təranəsi, göydə qanat saxlar bu Qarabağda. Tar nalə çəkənlə bir ayaq saxla, Seygahda kövrəlib zabulda çağla, Açıb ürəyini məhəbbət bağla, Olsan bir gözələ tuş Qarabağda. Məclislər bəzəyi kamandı, tardır, Onlar babalardan bir yadigardır, Gileyli bəylərəm bir arzum vardır, Yüz il yaşayaydım kaş Qarabağda.